Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bir neçə gün öncə İsrail qüvvələrinin Suriyanın paytaxtı Dəməşq ətrafındakı hədəflərə zərbəsi nəticəsində yaralanan İranın İslam İnqilabı Keşikçiləri Korpusunun hərbi müşaviri Miqdad Mehqani ölüb. Oxu24.com xəbər verir ki, bu barədə Sabrin News və Segaha bağlı Telegram kanalları məlumat yayıb. Qeyd edək ki, İslam İnqilabı Keşikçiləri Korpusu 1979-cu ildə Ayetullah Xameyninin tərəfdarlarından ibarət hərbiləşdirilmiş dəstələrindən yaradılmış elit hərbi siyasi birləşmədir. Sepah İran-İraq müharibəsində həmçinin Hizbullah təşkilatının yaradılmasında fəal iştirak edib. Rəsmi olaraq İran silahlı qüvvələrinin bir hissəsidir. ABŞ, İsrail, Səudiyyə Ərəbistanı və Bəhreyn Sepahı terror təşkilatı kimi tanıyır.